أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين بارئ الخلائق أجمعين باعث الأنبياء والمرسلين خالق السماوات والأرضين ثم الصلاة والسلام على سيدنا ونبينا ومولانا أبي القاسم المصطفى محمد و آله الطيبين الطاهرين المعصومين و لعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين. Dualarımızın, ibadet ve itaatlerimizin kabuluna, günahlarımızın bağışlanmasına, İmam Zaman Aleyhisselam'ın salamat olması ve zuhurunun tazil olmasına salavat zikir ile. İnsanın ən çox həyatında diqqət eləməli olduğu mövzulardan biri və ən vaciblərindən o da abır açmaq mövzusudur. Ki, İslam bu mövzuya çox şiddətlə və çox həssas yanaşır. İslamın baxışı budur ki, heç bir halda Allah insana icazə vermir, başqasının abrı ilə oynasın. Və Allah insana nəinki başqasının abrı ilə, hətta insanın özünə icazə vermir, öz abrını aparasan. Bəzi şeylər var, Allah insanı ixtiyar sahibi kimi yaratsa da, bəzi əməllər, bəzi xüsusiyyətlər var ki, onları insanın ixtiyarında qoymayıb Allah. Bizi ixtiyar sahibi kimi yaradıb. Amma bəzi məsələlər var ki, onu bizim ixtiyarımızda buraxmayıb, Allah buraxmayıb. O məsələlərdən biri də abır açmaq məsələsidir. Ki, Allah insanın öz ixtiyarına verməyib bu məsələni. Dinimiz bu mövzuya çox şiddətlə bu mövzunu məzəmmət eləyir və böyük günahlardan hesab eləyir. Və imamların həyatına baxsan, görsən bu mövzuya çox həssas yanaşıblar. Bu mövzunun özündə bir həssasiyyət var. Amma təəssüf ki, elə imamların dövründən də, peyğəmbərin dövründən də, günü bugünə qədər cəmiyyətin ən qlobal problemlərindən biridir bu mövzu. Ki, cəmiyyətimizdə bugün də baxanda görürsən, məsumların həyatına baxanda da görürsən ki, bu məsələ elə həmişə problem olub. Baxıb görürsən ki, heyf, təəssüf ki, bu məsələ, bu mövzuya insanlar adi yanaşırlar, adi baxırlar. O qədər də belə həssas yanaşmırlar. İndi sosial şəbəkələr çıxıb görürsən, çox adidir insanlar üçün sosial şəbəkədə kimsə abrını aparsın. Bir cümlə nəsə söz yazdı, qoydu ora, minlərlə, yüz minlərlə insan görür. Bir gün sonra peşman olsan, çıxartmaq istəsən, dünən artıq 100 min adam məsələn onu görüb. Onun 100 minin adamın içində abrı getdi. Bir dənə bir yazıdır, girirsən bir dənə altından bir sözdür, bir kəlmə sözdür. Heç fikirləşmirsən, nə tər olacaq, arxası, qabağı, məsələ, mövzu nədən gedir. İndi amma bilmir, elə oxuyur, biraz nəsə xoşuna gəlmədi söhbət. O dəqiqə fikir bildirir orada. Bu birisi tərəfinə baxan yox deyə, sən bu fikri bildirəcəksən. Bəs burada abır gedir ya getmir. Sosial şəbəkədə indi çox rahat şəkildə insanlar bir-birlərinin abrını aparırlar. Məsələyə də heç adi baxılır, çox adi. Bəziləri başqasının abrını aparmağı elə bil özünə şəri vəzifə kimi bilir. Məsələn, moruş tutanda adam
Orucu sındırsa kəffarə gəlir də, qəsdən sındırsa. İndi adam nə qədər dəqiq yanaşır ki, orucuma bir xələl gəlməsin. Bəziləri elə bil belə şəri vəzifə qoyub Allah boyunlarına ki, elə sənin işin budur ki, elə onun abrını apar, bunun abrını apar. Ona iki kəlmə söz deyib, buna iki kəlmə söz deyib. O bunun gözündən düşsün, bu onun gözündən düşsün. Elə bil bu bunun şəri vəzifəsi olub. Çox adi, çox rahat. Hədisdə var, imam buyurur, üç şey var ki, insana vacibdir onu qoruyub saxlasın. Allah onu insana vacib edib qoruyub saxlamağını. Buyurur, insanın heysiyyatı bu üç şeydə gizlənib, bu üç şeydə cəmlənib, toplanıb bir yerə. İnsan da bu üç şeyi qoruyub saxlamalıdır. Bir insanın canıdır. İnsana vacibdir ki, öz canını qoruyub saxlasın. Biri insanın malıdır, mülküdür, puludur, qazancıdır. İnsan onu qoruyub saxlamalıdır. Və üçüncüsü insanın abrıdır ki, insan öz abrını qoruyub saxlamalıdır. Nə başqasının canına, malına və abrına toxuna bilərsən, Allah o icazəni heç kəsə verməyib. Ki, get, mənim ondan xoşum gəlmir, onun canına, məsələn, qəsd elə. Yox, Allah ona heç kəsə icazə verməyib. Gedib kimisə malını götürmək istəyirsən, yox, o sənin ixtiyarın yoxdur o şeydə. Nə də başqasının avrına toxuna bilərsən, Allah bunun icazəsini verməyib. Nəinki başqasına? Hətta imam buyurur, özüvə qarşı da belə, Allah heç sənin özüvə icazə verməyib, özün öz abrıva aparasan. Özün öz canıva qəst eləyəsən. İnsan özü öz canına qəst eləsə nə də haramdır. Allah icazə vermir ki, mən öz canıma qəst eləyim. Canını ki, heç, insan heç öz malını istədiyi kimi sərf eləyəm. Məsələn, mən pulum var, aparıb tökürəm suya. Haramdır. Allah onun sorğu-sualını eləyəcək. İcazə vermir, sən öz malını necə gəldi istifadə eləyəsən, gərək qoruyub saxlayasan. Və icazə vermir, öz abrıvı kimin ixtiyarına gəldi verəsən. Nəinki başqasının abrını aparasan, özün öz abrıvı da apara bilməzsən və icazə də verməyəcəksən, sənin abrıvı aparsın kimsə. Buna da icazə. Çünki Allah sənə tapışırıb, mənə tapışırıb ki, öz abrıvı qoru. Qoyma başqası sənin abrıvı aparsın. Bura təvazökarlıq, o yer təvazökarlıq yeridir, deyəsən. Buyur, gəl keç qabağı, yox. O yer, orada izzətivi qorumalısan. Hər şeyin öz yeri var. Bəzi yeri var, orada təvazökarlığın yeri yoxdur. Mən demirəm, gedək təkəbbürlü eləyə, ya. Amma bəzi yeri var, orada lazımsız başı aşağı salmağa ehtiyac yoxdur. Orada Allah səndən başı aşağı salmağı istəmir, özüvü müdafiə eləməyi istəyir. İzzətivi, abrıvı qorumağı istəyir. Bunu Allah səndən istəyir. Öz nəfsivə görə eləmirsən. Bu üç dənəni insan qoruyub saxlamalıdır. Peyğəmbərin zamanında bir nəfər var idi. Cəmaatın içində əli oturmuşdular hamısı. Dedi ki, mən öz abrımı insanların ixtiyarına verdim. Yəni, güya bu nəfsini o qədər islah edib ki, kimsə bunun barəsində bir söz desə, kimsə bunun abrını aparsa, bu narahat olmur. Bəzi adamlar da var, bu cür xüsusiyyətdədirlər də özlərini orada-burada belə çox mömin göstərmək istəyirlər. Elə istəyirlər göstərsinlər ki, mən mənəviyyatım o qədərdir ki, mənim barəmdə nə danışsalar mən narahat olmaram. Bu cür adamlar da var, əslində bu mənəviyyatdır. Peyğəmbərlər belə iş görməyiblər. Dedi ki, mən insanların ixtiyarına vermişəm. Abrımı vermişəm insanların ixtiyarına. Nə istəyirlər barəmdə danışsınlar? Peyğəmbər bunu eşidən kim dedi, sənin haqqın yoxdur ki bunu eləməyə. Sənin ixtiyarın çatmır ki, öz abrıvı insanların ixtiyarına verəsən. Onu sən kimi icazə verib? Ondan sonra buyurdu, mömin özünü xar eləməməlidir. Mömin özünü elə aparmalıdır ki, rüsva eləməsinlər onu. Özünü xar eləməsin. Özünü qoruyub saxlamalıdır. İnsanın abrı heç kəsin ixtiyarındadır. İnsanın abrının icazəsi Allahdadır.
İstisna yeri var ki, bəzi yer var ki, insan dindən ötürü, Allahdan ötürü deyər, eybi yox, mənim abrum geçsin, tək ki, din yaşasın. Başqa yerlərdə belə bir şey yoxdur. İmam Hüseyn ağa bir yer gəlir, lazım olur, canını, malını, hər şeyini verir. Əmir əl-Müminin bir yer gəlir, canı vermək mümkündür. Baxın, bəzən şərait gələr ki, orada sən canını verməlisən İslam üçün. İmam Hüseyn ağa gedir, verir. Bəzi yer var ki, orada sən canını verə bilməsən. Sənin canın orada çox qiymətlidir, lazımdır. Əleyhissalamın dönəmi. Əleyhissalam canını verə bilmir. Nəyi verir? Öz abrını verir İslamdan ötürü. Bu istisna yeridir. Başqa heç arada insana icazə verməyiblər. Ki, insan öz abrını verə kimisə ixtiyarına. Hədisdə var, bir gün Peyğəmbər məsciddə namaz qıldı, namazı qılıb qutaran kimi dərhal qalxdı ayağa ki, görsənən budur hədisdən ki, Peyğəmbər istəyib namaz qutaran kimi durmağından görsənən budur ki, istəmir heç kimsə çölə çıxsın. Hamı məsciddə ikən sözünü desin. Dedi, ay cəmat, ay insanlar, bütün hamıya səsləndi, uca səsləndi. Dedi, ay cəmat, bir-birimizin abrı ilə işimiz olmasın. Bir-birimizin abrını tökməyin. Sonra burada hər kəs başqasının abrına əl ata, Allah qiyamət günü həmin insanı rüsvay olmuş vəziyyətdə məhşərə gətirir. İnsan başqasının abrına əl ata, başqasının abrını tökə, Peyğəmbər vurur, həmin insanı Allah qiyamətdə rüsvay eləyib gətirər məhşərə. Bütün məhşər əhli görər ki, bu rüsvaydır, bu biabır olur. Əhli beytin həyatına baxırsan, görürsən, imamlar nə qədər həssas yanaşıblar bu mövzuya, bu abır açmaq mövzusuna. Nə qədər dəqiq riayət eləyiblər bu məsələ. Ey kaş biz bu mövzularda digər mövzular kimi. Bir balaca da imamlara oxşayardıq. Ola bilər, qəribə gəlsin, biz elə imamlara oxşamaq istəyirik, amma ey kaş biz oxşayardıq. Deyəndən sonra qutaranda imam dedi, bir şair belə deyib, adın demədi kim yazıb bu şeiri. Dedi, bir şair belə deyib. Məclisdə oturanlardan biri dedi, ağa, bu Əbul Ətaiyyənin şeiridir də. Elə bilir, imamın yadından çıxıb şairin adı. İmam buyurdu, sakit dur. Mən bilirəm bu kimi şeiridir. Mən özüm onun adını çəkmədim. Çünki onun adı ki, yaxşı ləqəb ki, qoymayıblar ona. Mən istəmədim onun abrı geçsin bu məclisdə. Mən bilirəm kimi şeirin deyirəm. Hətta ora qədər riayət eləyir. Onsuz da bütün cəmiyyət onu adla qəbul eləyib, istəmir onun hörməti aşağı düşsün. Deyirsən, nadanların atası belə bir şeir yazıb. İmam deyir, mən istəmirəm onun adını çəkim ki, belə bir adla. Amma gözəl şeirləri var. Hətta ora qədər imamlar riayət eləyiblər ki, bir balaca da olsun insanın abrı getməsin. Həssas, insanların abrına qarşı həssas. O din ki, Peyğəmbər gətirib, inanın ki, Peyğəmbərin gətirdiyi dinlə, mənim kimilərin, özümü deyirəm, bizim əməl elədiyimiz dinin arasında çox fərq var. Ona görə də İmam Zaman ağa eşitmə üstə gələndə bəziləri deyəcəklər, yəti bi dinin cədid. Bəziləri İmam Zuhrəlində deyəcəklər, İmam Zaman təzə din gətirib. İmam Zaman təzə din gətirməyəcək ki, İmam Zaman ağa elə Peyğəmbərin gətirdiyi dini gətirəcək. Gör, nə qədər bizim əməl elədiyimiz dinlə İmam Zamanın gətirdiyi din arasında fərq yaranacaq ki, bəziləri baxıb deyəcəklər, İmam təzə din gətirib ki. Yox, elə din imamın gətirdiyidir. Biz neçə illərdə başımızı aldatmışıq. Biz neçə ildə özümüzü aldadırıq, elə bilir, elə bu əməl, bu tərif, bu bəhbəh, ağa burada oturma, ağa orada otururlar, elə bu din imiş. Birdən imam zuhur eləyə, onda görəcəksən, yox, bu özünü aldatmışsan, əzizim.
bu sənin mənim fərziyyəm, xəyalım deyil. Bu həqiqətdir bu din. Kimisə də xoşuna gəlməyə bilər. Ola bilər, mənim xoşuma gəlməsin. Amma bu o demək deyil ki, din, dinin sözü deyilməməlidir. Dinin sözü deyilməlidir. İnsandır, mənim nəfsim islah olmayıb, xoşum gəlməyəcək. Bu o demək deyil ki, vəzifə götürülür boynundan. Gör, nə qədər fərq yaranacaq ki, gör, imamın gətirdiyi dinlə bizim əməl elədiyimiz din arasında nə qədər fərq yaranır. Ki, insanlar heyrətdə qalıblar imamın gətirdiyi dinə. Abır qorumaq vəzifədir. İnsanın ən ümdə vəzifələrindəndir. Mən Quran-ı Kərimdən sizə bir neçənə ayə deyəcəm. Baxın, görün, Allah nə qədər həssas yanaşır insanın abrına. Abır qorumaq və yaxud abır açmaq nə qədər təhlükəli şeydir. Allah Quranda xanım Məryəmdən danışır. Pak, iffətli, ismətli, təmiz ruhlu bir xanım. Xanım Məryəm çox əzəmətli bir xanım olub. Biz onun barəsində bəzən çox az danışırıq, amma çox əzəmətli bir şəxsiyyətdir. Bir dənə bir əzəmətindən birinə işarə eləyim ki, xanım Məryəm yeganə şəxsiyyətdir, yeganə xanımdır ki, Quran-ı Kərimdə açıq aydın adı gəlib. Quranda xanım Məryəmin adından başqa heç bir xanımın adı ilə Allah müraciət eləmir, heç birinin adı gəlməyib Quranda. Danışıb xanımlardan, məsələn, Fironun xanımından danışıb. Ki buyurur, Fironun xanımını bütün iman gətirən insanlara misal göstərirəm. Nümunədir o xanım, amma adını demir ki, Asiyadır. Söhbət Asiyadan gedir. Yeganə xanımdır ki, xanım Məryəmin adını gətirir və onun adına surə var. Çox əzəmətli bir xanımdır. Xanım Məryəm Allahın seçdiyi bir xanımdır. Allah seçib onu. Bu əzəmətli bir xanım heç nəyə görə dünyada nigaran olmayıb. Heç nəyə görə narahat olmayıb. Çün Allaha itaət eləyib. Allah bəndəsi olub. Bir yerdən başqa, bir dənə istisnası var. Bir dənə yer var ki, xanım Məryəm orada çox narahat olub. Başqa həyatını gedin, baxın, oxuyun, araşdırın. Xanım Məryəmi heç nə həyatda narahat eləməyib. Harda narahat olub? Öz abrı gedən vaxt. Öz abrının getməyindən narahat olub. Ondan başqa yerdə narahat olmayıb. O ki, dünyaya Həzrət İsanı gətirmək istəyirdi. O sancılar başladı ki, artıq övladı dünyaya gətirməlidir. Bilirdi ki, Həzrət İsanı şəhərə gətirsə, insanlar abrını aparacaqlar. İnsanlara bəzən hamıya yox, bəzən cəmiyyətə fərqi yoxdur ki, bu yaxşı adamdır, pis adamdır, fəzilətli adamdır, pak adamdır, əməl eləyən adamdır. Qalx yuxarı, bu xanım Məryəmdir. Yox, xanım Məryəmdir olsa abrını aparacaqlar. İnsanlara cəmiyyətə bəzən fərq eləmir ki, sən kimsən? Sənin kimliyin, sənin fəzilətin, sənin xidmətin bəzən cəmiyyət üçün heç nədir. Xanım Məryəm kimi bir şəxsiyyət narahatdır ki, mən bu İsanı şəhərə necə qaytarım? Cəmaat bunu mənim qucağımda görsə, abrımı tökəcəklər yerə. Çünki insanların xasiyyəti də bilib-bilmədən danışırlar. Məsələnin zahirinə baxırlar, hökum verirlər, qərar çıxardırlar. Heç kəsə maraqlı deyir, bu necə baş verib, bu nələr oldu ki, bu oldu? Heç kəs xanım Məryəmdən soruşmurdu, ya ki, necə oldu bu İsa dünyaya gəldi? Hamı artıq ləkəni vururdu ki, sən pak adam idin, sən niyə belə oldu axı? Hamı artıq zinanın ləkəsin vurub, soruşan yox ki, bir danış da, bir de görək, necə oldu? Bəlkə heç zina olmayıb. Soruşan yox deyiz ki, hamı görən kimi qərar veriblər. Sən niyə belə elədin? Niyə bu yola düşdün? Niyə bu işi gördün? Bundan narahat idi xanım Məryəm. Bilirdi ki, cəmaat abrını aparacaq. Gör Allaha nə deyir o sancılar başlayanda. Buyurdu, ya leytəni mittu qəblə haza və kuntu nəsiyən mənsiyyə. Allaha buyurur, ilahi, ey kaş mən öləydim.
Özü necə öləydim? Ey kaş elə öləydim ki, izim tozum qalmayaydı, tarixdən silinəydim. Gör nə qədər çətindir insanın abrının getməyi. Xanım Məryəm deyir, ey kaş öləydim, bu olmayaydı. O şəhərə girəndə abrımı ki tökəcəklər, o olmayaydı. Ey kaş mənim barəmdə pis danışmayaydılar. Bu çox çətindir. Buna səbr eləmək çox çətindir. Kaş unudulaydım, amma bu hadisə baş verməyəydi. Həzrəti Əyyubdan danışır Allah ki, Həzrəti Əyyubu müxtəlif imtihanlarla sınayır. Əvvəl əkin-biçin yerləri var idi, sahələr var idi. Yavaş-yavaş hamısı əlindən çıxdı. Qurudu, qurudu, qurudu. Bütün əkin, biçin, mal, qara, hər şey əlindən çıxdı. Ondan sonra canın sağlamlığı ilə başladı imtihan eləməyə. Xəstəlik gəldi Əyyuba. Səbr elədi. Bunlara səbr eləmək asan deyil. Amma mən üstündən keçirəm, bizim daha mövzumuz bu deyil. Adamın bir damcı mal əlindən çıxan kimi heç kəs gözünə görsənmir. Həzrət Əyyubun hər şey əlindən çıxdı, səbr edir. Allah canının sağlamlığını alır əlindən, səbr edir. Övladı dünyasında işdi, övladını əlindən aldı, səbr edir. Bütün bu imtihanlardan keçdi, Allah yenidən yaxşılaşdırdı Əyyubu. Qaytardı əvvəlki vəziyyətinə. Həzrət Əyyubdan gəldilər, soruşdular ki, hansı müsibət sənin üçün çətin keçdi? Ən çətin hansı idi? Mal dövlətinin əlindən çıxmağı, övladın dünyasını dəyişməyi, öz canınla ki imtihan olunduğun, xəstəliyi gəldi. O çətin, hansı çətin oldu? Həzrət Əyyub buyurdu, heç biri mənim üçün çətin olmadı. Ancaq və ancaq insanların məzəmməti, insanların danlağı, o ki, insanlar gəlirdilər, arxamca danışırdılar, abrımı aparırdılar, o çətin oldu mənim üçün. O çox çətin. İnsanın arxasıca danışarlar, biləsən ki, danışırlar. O çətin keçir insana. O abır sındırdılar. Həzrət Əyyub kimi bir peyğəmbərdən söhbət edirəm, ha? Adi bir adam yox. Hətta peyğəmbər də olsam, çətindir buna imtihana səbr eləmək. O ki, arxamca deyir, danışırdılar ki, görürsən, bu nə günah eləyib ki, Allah buna belə imtihanlar, bəlalar verib. Görürsən, haradasa nəsə günah eləyib, Allah mal dövlətin əlindən aldı, Allah xəstəliyi verdi, Allah övladın əlindən aldı. Nəsə yaxşı adam döyürmüş ha bu. Belə danışırlar. Bu çətin idi. O imtihanlar özləri hamısı rahat idi mənim üçün. O insanların mənim barəmdə danışmağı çətin idi. Bunu səbr eləmək çətindir. O qədər müsibətə səbr eləyir rahat, insanların məzəmmətinə səbr eləyə bilmədiyi çətindir. İmam Səccad əleyhissalam qayıtdılar, gəldilər Mədinəyə. O qədər müsibət görüblər, Kərbəla, o hadisə, gəldilər Kufəyə, Kufədən Şama. Ondan sonra gəldilər, çıxdılar Mədinədə, soruşdular İmam Səccadın, hara sizin üçün çətin keçdi? İmam üç dəfə dedi, Şam. Şam bizim üçün çətin keçdi. Çünki orada məzəmmət edirdilər. Çünki orada tanımırdılar, hamı elə bilirdi, bunlar xaricidir, bunlar... Bilmirdilər imam olduğunu. Nə gəldi deyirdilər bu arəsində. İmam deyir, ora çətin keçdi bizim üçün. Bir dənə ayə deyim sizə Qurani Kərimdən. Çox qəribə ayəd. Qiyamət günü olar ki, artıq Allah tərəfindən hökmləri verilib ki, gedirlər cəhənnəmə. Allah qərar verib, hökm verib ki, bunlar getsinlər cəhənnəmə. Allah onların barəsində bir dənə ayə buyurur Quranda, Yunus surəsində də buyurur və əsərrun nədamə ləmmə rəəvul əzab. Buyurur, onlar ki, cəhənnəmə gedəcəklər. Artıq bəlli oldu, hökmləri verildi ki, cəhənnəmə gedirlər. Peşman oldular cəhənnəmə getməklərinə. Allah buyurur, onlar peşmançılıqlarını gizlədirlər, heç kəs bilməsin. Elə dayanıb ki, heç kəs bilməsin bu peşman olub. Gəldilər imamdan soruşdular, ağa, niyə cəhənnəmə gedən peşmançılığın gizlədir?
Niyə istəmir hamı görsün? Onsa cəhənnəmə gedir də. İmam buyurdu ona görə ki, istəmir cəmaat onu danlasın. Cəmaatın danlağından danlağına görə o ki, abrını orada aparacaqlar. Gəlib deyəcək elə, bax, mən sənə demişdim, ha, belə olacaq. Cəmaatda da belə xüsusiyyət var da. Hamı durub qıraqdan seyr eləyir, seyr eləyir, seyr eləyir. Elə ki, hadisə baş verdi, hamı başlayır nəsihət verməyə. Olmamışdan qabaq heç kəs yox idi ya orada. İndi ki, da olub da məsələ göz qabanda hamı gəldi, mən bilirdim belə olacaq. İmam buyurdu, insanların məzəmmətinə görə öz peşmançılıqlarını gizlədirlər. Öz abrını qorumaq istəyir ki, başqası onu məzəmmət eləməsin. Baxın, günahların içərisində ən böyük günahlardan biri ribadır. Riba yəni faiz. Faizə pul yemək. Ki, məsumlar onun barəsində elə sözlər deyiblər ki, ribanın haram olması barəsində. Hədisdə var, ən pis riba, riba ki, dedim, faizə pul yeməkdir. Amma imam buyurur, ən pis riba bir müsəlmanın abrını tökməkdir. Bir müsəlmanın abrını aparmaq da ribadır. Demir, at töhmət vurmaq. Töhmət nədir? Töhmət budur ki, o bunu eləməyib, eləmədiyi şeyi onun barəsində deyirsən. Bu töhmətdir. İmam buyurur, abr aparmaq ribadır. Abr aparmaq budur ki, mümkündür, o bu səhv eləyib, o bu əməlin sahibidir. İmam onun elədiyi işi aşkara çıxartmağı buyurur. Yəni, bu işin sahibidir, amma imam buyurur, orada-burada gedib danışma yenə də, abr açmaq. Elədiyi insan elədiyi işi cəmaat içində yaymaq. Gəldilər Ayətullah Bəhaiddinin yanına, dedilər, bizə nəsihət elə. Ağa, burada sizə bir dənə nəsihətim var. Gedin insanların abrını qoruyun. Buyurdu, əgər insanların abrını qorusaz, Allah da sizin abrınızı qoruyar. Sən get qoyma onunın abrı açılsın. Allah da görəcəksən, sənin abrını qoruyur, hifz eləyir. Gələ insanların abrını qoruyasan. Hədisdə var, məsum buyurur, hər kəs öz din qardaşının abrını qoruya, din qardaşının abrını qoruyasan. İnsanın mənəvi vəzifələrindəndir. Oturmuşsan bir yerdə, görürsən, tanıdığın bir adamdır. Bilirsən də belə adamdır. Onun barəsində danışırlar. Onun abrını aparırlar. İmam buyurur, hər kəs öz qardaşının abrını qoruya. Neyəcək Allah onun üçün? Buyurur, Allah da qiyamət günü onun abrını qoruyacaq, həmin o insanın. Sən ki, din qardaşının abrını qorumusan, qoymamsan 5 nəfərin, 10 nəfərin içində onun abrını tökələr, Allah da qiyamət günü məhşərə gələndə sənin abrını hifz edər, qoruyar. Bəzən danışmaqla insanın abrını aparırlar. Bəzən zarafatla insanın abrını aparırlar. Görürsən, elə sözsüz zarafatla qabağındakı abrı getdi. Bəzən də heç danışmadan insanın abrını aparırlar. Biri bir yerdə danışır, bir başqasının barəsində. Sən də bilirsən, bu belədir, sükut edirsən, sakit dur. Sənin sakit durmağınla onun abrı gedir. Deyəməzsən ki, vallah mən onun barəsində bir söz deməmişim. Sən onun barəsində deməmsən deyə onun elə abrını aparırlar da. Sən onun barəsində deməliydin, çünki sən bilirsən, bu belə adamdır. Bəzən insan sükut eləməklə bir nabrını aparır. Bəzən bir hərəkətlə, bir işarə ilə bir nabrını aparırlar. Bir təbəssümlə bir nabrını aparırlar. Biri barəsində gəlir, o birisi danışır, bu da qulaq asır, qulaq asır, qulaq asır, bir dənə təbəssüm eləyir, keçir. Getdi də o nabrı. O nabrı getdi sənin o bir təbəssümünlə. Peyğəmbərin xanımlarından birin, evində idi, bir nəfər də xanım gəldi, yaxınlaşdı, gəldi Peyğəmbərin evinə, Peyğəmbərə sual verirdi. Sual verdi, sual verəndən sonra ki, üzün çevirdi getməyə, Peyğəmbərin xanımı
O ki xanım ki gedirdi arxasıca, əli ilə belə-belə elədi ki, yəni çox balaca boy adamdı. Heç nə eləmədi, bir də əli ilə belə-belə elədi. Peyğəmbər qaldı, sən qeybət elədin, get tövbə elə. Ya Rasulallah, mən heç nə danışmadım axı. Peyğəmbər burada danışmağa ehtiyac yoxdur ki, sən ki belə-belə edirsən, yəni bu çox balaca boy adamdır. Elə danışsaydın da onu deyəcəydin, da başqa nə deyəcəydin ki? Sənin o işarən, danışacağın sözün hamısını çatdırır da. Özümüzü aldatmaqla deyir ki, vallah mən onun barəsində heç nə danışmamışam. Vallah bəzən elə bir işarə sənin danışmağından çox təsir edir. Bu məsələlərə gərək ciddi yanaşaq. Ki, insanın, özünün də vəzifəsi budur. Həm özünə nisbətdə, həm başqalarına nisbətdə, həm başqasının abrını qorumalıdır, həm özünün, insan özünün abrını qorumalıdır. İmkan verməməlidir ki, başqası gəlib insanın abrını aparsın, izzətini əlindən alsın. Allah bizləri abrını qoruyanlardan qərar versin inşallah. Bir neçə kəlmə ki, qarşıdan məbəs günü gəlir. Onun barəsində istəyirəm bir-iki dəqiqə danışım. Ki, Rəcəb ayının 27-si məbəs günü gəlir. Bizdə də ayın 2-si axşamı inşallah onun məclisi qeyd olunacaq. Bu gecə, bu gün Rəcəb ayının ən fəzilətli günlərindəndir. Ən əzəmətli gecələrindən biridir. Ki, məbəs bayramı, Peyğəmbərə peyğəmbərlik verilən gecə. Ki, bizim Peyğəmbərimiz həmin gün, həmin gecə Cəbrail əleyhissalamın nazil olması ilə Allah tərəfindən peyğəmbərlik Peyğəmbərə əta olunub, verilib. Bugün bir neçə günlər var, məxsusi günlərdir ki, fəzilətdə heç bir günlər onlara çatmaz. Biri məbəs gecəsidir və məbəs günüdür ki, çox fəzilətli günlərdir. İmam Cavad ağa soruşdular İmam Cavaddan bu gün barəsində. İmam buyurdu, həqiqətən bu gecənin savabı bizim ardıcıllarımız üçün 60 ilin savabına bərabərdir. Yəni, bir gecədir ki, insan qəflətə düşməyə, həmin gecəni istifadə edə bilər, ibadətdə, itaətdə, duada, tövbə ilə. İmam buyurur, 60 ilin ibadətinə bərabərdir. 60 il elə bil adi günlərdə gecələr durasan, ibadət eləyəsən, dua eləyəsən, tövbə eləyəsən, bir gecə, bu bir gecə həmin o 60 ildən üstün bir gecədir. Ki, özünə məxsus da əməlləri var. Bəzi əməlləri var ki, duadır, namazlardır ki, onlar çox uzun idi. Mən istəmədim onları yazım gətirim, burada deyim vaxtınızı alım. Hər kəs elə dua kitablarına müraciət eləsə, orada var ki, 12 rükətdə özünün namazı var, məxsusi duaları var. Bəzi əməllər də var, məsələn, qusul almaq həmin gecə müstəhəbdir, çox savabı var. Həmin günü oruç tutmaq, məbəs günü, çox savabı var ki, hədisdə var, imam buyurur, məbəs günü tutulan oruc 70 ilin savabına bərabərdir. İnsan üçün çox əzəmətli bir gündür. Başqa əməlləri salavat zikr eləməkdir. Çalışasan həmin gün çox salavat zikr eləyəsən, Peyğəmbərə hədiyə eləyəsən salavatları, yəni digər imamlara hədiyə eləyəsən. Və Peyğəmbərin və İmam Əlinin ziyarəti həmin günün əməllərindən hesab olunur. İndi hər kəs ki, gedə bilir, imkanı var, gedib yaxından ziyarət eləyir. Gedə bilməyənlər üçün də dua kitablarında həm Peyğəmbərin ziyarətnaməsi var, həm Əli əleyhissalamın ziyarətnaməsi var. İnsan elə buradan, olduğu yerdən, evindən Peyğəmbərin də Əli əleyhissalamın da ziyarətnaməsini oxuya bilərsən, elə buradan həm Peyğəmbəri, həm Əli əleyhissalamı ziyarət eləyə bilərsən ki, bu da məbəs gününün əməllərindən hesab olunur. Çalışaq bu günün, həm bu gecəsini, həm gününü qəflət eləməyək, zikr eləyək, dua ilə keçirdək, tövbə eləyək, bir-birimizə dua eləyək inşallah. Allah bunun fəzilətindən bizləri binəsib eləməsin inşallah. Allahümme salli ala Muhammedin və ali Muhammed və əccül fərəcəhum. İlahi pərvərdigara sənə ant veririk. İzzət-i əzəmət və xatir, İmam Zaman ağanın zuhurun təcil elə. Amin. İlahi gözlərimizi İmam Zaman ağaya baxmaqla nurani elə. Amin.
İlahi iltiması dua istəyənlərin hacətlərin rəva elə. İlahi xəstələrimizə şəfa kəramət elə. İlahi məxsusən nəzərdə olan xəstələrimizə şəfa kəramət elə. İlahi övladı olmayanlara əməli salih övladlar nəsib elə. İlahi borcu olanların borcun qaytarmaqda onlara yardımcı ol. İlahi evi olmayanlarımıza ev nəsib elə. İlahi ölən günümüzə qədər bizlərə minnətsiz ruzi nəsib elə. İlahi yadımızdan çıxan duaları bizim barəmizdə qəbul elə. İlahi İslama xidmət eləyənləri müvəffəq elə. İlahi İslamın bayrağın uca qərar ver. İlahi İslamın düşmənlərin zəlil və məhv nabud elə. İlahi Pərverdigara dünya və axirət bizləri Quran və Əhl-i Beytdən ayrı salma. İlahi dünyada Əhl-i Beytin ziyarətin, qiyamət günü şəfaətin bizlərə nəsib elə. İlahi axır aqibətimizi xeyirli qərar ver. İlahi günahlarımızın üstündən qələmi əff etək. İlahi bizləri elm və əməl əhlindən qərar ver. İlahi Pərverdigara vətənimizi, millətimizi yerin göyün bəlasından hifz elə. İlahi sıxıntıda olan möminlərimizin işlərinə İmam Musa-i Kazım hörmətinə fərəc inayət elə. İlahi özlərinə və ailələrinə səbr əta elə. İlahi vətənimizin keşiyində duran əskərlərimizi, zabitlərimizi yerin göyün bəlasından hifz elə. İlahi bu cümə gününün feyzindən bizləri binəsib eləmə. İlahi Pərverdigara, burada əyləşən qardaşlarımın nə qədər hacətləri var, istəkləri var, Allahlığın hörmətinə rəva elə. İlahi Hüseyniyyədə əyləşən ana və bacılarımızın nə qədər hacət və istəkləri var, xanım Zəhra hörmətinə həll elə. İlahi İzzətin xatirinə izzətimizi əlimizdən alma. İlahi öz nurundan bizlərə heybət əta elə. İlahi İmam Zaman ağanın zuhurun təcil elə. İlahi İmam Zaman ağanın zuhurun bizim zamanımızda qərar ver. Muhammed, Ali Muhammedə salavat zikrini.